Bu komandodur. Bu isə xüsusi təyinatlı qüvvələrdir. Bəs səncə fərq nədədir? Komando xüsusi təlim keçmiş və çətin tapşırıqları yerinə yetirən hərbçidir. Belə hərbçilər müxtəlif şəraitdə xüsusi əməliyyatlar üçün hazırlanırlar. Xüsusi təyinatlı qüvvələr isə Azərbaycan ordusunun xüsusi qoşun növüdür. Bu qüvvələr xüsusi və mürəkkəb hərbi tapşırıqları yerinə yetirir. Bu Müdafiə Nazirliyidir. Bu isə Dövlət Təhlükəsizliyi Xidmətidir. Bəs səncə fərq nədədir? Müdafiə Nazirliyi Azərbaycan ordusunun idarə olunması və ölkənin müdafiəsi ilə bağlı fəaliyyət göstərən dövlət orqanıdır. Dövlət Təhlükəsizliyi Xidməti isə dövlət təhlükəsizliyinə qarşı təhdidlərin qarşısının alınması ilə məşğul olan xüsusi dövlət xidmətidir. Bu sərhəd qoşunlarıdır. Bu isə dövlət sərhəd xidmətidir. Bəs səncə fərq nədədir? Sərhəd qoşunları dövlət sərhədini bilavasitə qoruyan hərbi hissə və bölmələrdən ibarətdir. Onların əsas vəzifəsi sərhədin mühafizəsini təmin etməkdir. Dövlət sərhəd xidməti isə daha geniş dövlət qurumudur. Onun strukturuna sərhəd qoşunları ilə yanaşı sərhəd nəzarəti, sahil mühafizəsi və digər bölmələr də daxildir. Bəs siz hərbidə olmusunuz? Hansı illərdə və harda xidmət etmisiniz?